bu günləri Avropa standartlarına uyğun tikilən məktəblə bağlı burada müsahibə verirəm. Cəlilabad rayonu Mikayıllı kənd sakinləri kənd məktəbində olan təhsil səviyyəsindən narazıdırlar. Bu barədə məktəb önündə müsahibə vermək istəyən valideynlərdən biri məktəbin mühafizəçisi tərəfindən daşa basılıb. Konkret şikayətlər haqqında valideynin özündən eşidək. Mən bu günləri Avropa standartlarına uyğun tikilən məktəblə bağlı burada müsahibə verirəm. Məktəbin bu günləri qanunsuz işçisi, qeyri-qanuni işçi məktəb direktoruna rüşvət verərək gəlin məktəbdə işləyirsə məni mülkü maliyyəsimi qələmə verək və təxribata yönəldi. Zəhət məsuliyyətlə cəlb edin. Çağırın məktəbin direktorunu burada. Araşdırın bizim bütün məktəb sənədlərin. Kitabxanada kim işləyir? Qeyri-qanuni kim işləyir burada? Hali məktəbin gecə qaralısı, gündür qaralısı. Bu da Azərbaycan Cəlilabad rayonu Mikayıllı kənd sakini Beytəb. Baxın! Cinayət gəlmişdə korrar! Qeyrən ağzını məndəsi! Rüşvət xordu! Tələduzdu! Niyə DTK bilmək biləri? Korrusiya bilmək! Rüşvət xordu bunların hamısı! İş yox! Sosial adiyyət yox! Tıbb afiyyəti yoxdur burada! 357 nəfər vətəndaşın 30 dənə məktəbi şagirdi var! Təhsil 0 səviyyədədir! Həstirək edə Allah'da Allahsızlıq elədiniz! Ədaləsizliyə elədiniz. Vətəndaş danışan kimi, müsahibə verən kimi, vətəndaşın narkotiklə, narkoma iləşimi qələmə verirsiniz. Təxribatçı kimi, demək o kimi, rüşvətxor kimi, amma alıbı ki, rüşvətxor da sussuz. Qələdiniz da sussuz. Adı var. Biz bu günləri burada gəlmişik, fakt çəkilişdə də var, kadrda da var ki, mən bu günləri müsahibə verirəm ki burada. Burada təhsil aşağı səviyyədə, mənim övladım təhsil ala bilmir. Onunla bağlı məktəbin direktoru göstərir ki, belki qarılçısına, ki, vətəndaşı, vətəndaşı, daşa tut. Təqqir elə və gözünüz gördü ki, Əliyev İmanəli məni nə ilə şərri? Gedəyim bir dəqə Cəlilabad rayonunun mərkəzi xəstəxanasına, görəyim mənim Əliyev İmanəli dişsən narkom eləşim mənə gələmək. Salih Kirov oğlu, Cəlilabad rayonunun Mikayıllı kənd sakiniyəm. Mən qısaca olaraq burada məktəb haqqında müsahibə vermək istəyirəm ki, bu günləri bizim Avropa standartlarına uyğun tikilən məktəbimizdə təhsil çox aşağı səviyyədədir, çox aşağı səviyyədədir. Bu günləri Cəlilabad rayonu Mikayıllı kəndində 80 ev yaşayır. 80 evdə 357 nəfər vətəndaş var. 357 nəfərin vətəndaşın bu boyda Avropa standartlarına uyğun tikilən məktəbin 30 dənə şagirdi var. 30 dənə şagirdi, birinci, ikinci, üçüncü sinif şagirdləri. Bu da onu göstərir ki, bu günləri bizim Cəlilabad rayonu Mikayıllı kəndində təhsil çox aşağı səviyyədədir. Onunla da bağlı bizim Cəlilabad rayonu Mikayıllı kəndində heç bir tibb obyekti fəaliyyət göstərmir, sosial obyektlərin içində söhbət ola bilməz. Bu günləri adicə Wi-Fi nədir ki, bizim kətdə Wi-Fi yoxdur. Telefon xətləri yoxdur. Xeyr, yoxdur. Ona görə pandemiya dövründə bizim Mikayıllı kəndinin şagirdləri elektron dərsləri onu görmədik. Mən 3 dənə şəxsən gecənim var. Onlar 3-cü sinif, 2-ci sinif şagirdləridir. Ağla, tünəli onu yaza bilmirlər. Niyə təhsildə BTP işləyə müəllimlər? Bu günləri təhsil nazirliyin təqdim elədiyi müəllimlər ki var. Onların deməli şagirdlərə verdiyi dərslər çox aşağı səviyyədədir.